Soruşdum musiqiçi kim? Dedi ki, musiqiçi yoxdur ki. Dedim, başa düşməyəm, bu ad gündür, o. Qabaq Komsomolskiy o ad günləri vardı, 3-5 nəfər. Hə. Dedi ki, yox, toy. Necə toy? Dedi, o bey də var, gəlin də var. Özdə belə toydu ya, belə yəni ədəb ərkanlı, əməlli baş toydu. Dedim, bəs onda bir dənə sual, kimdir? Dedi, sən işimi, dedim, mən onsuz da işimi görəcəyim. Amma mənim üçün maraqlıdır. Dedim, heç bir DJ-dir, bir dənə qız oxuyanda, o da necə, Rusiya estradası, ya da nəsə belə xarici şeylər, nümunəvi. Neçə dənə oxuyacaq, mən yarım saat, bir də kimdir, bir də aparıcı. Birdən biri gəldi, bir məsələ tərəkəmə istədi. Dedi, problem yoxdur, tərəkəmə. Bastı, getdi orada. Dedim, onda məni neyin üstələ, mənim də yazılarım var da. Onu da oradan basın geçsin də, hələ mən güya ki, elə şeylər də görmüşəm. Yalandan kiminsə yerinə ağız açıb oxuyanlar da olub.